Xocavənd rayonunun Tux kəndindəyik. Bayaq qeyd etdiyim kimi, bura öz tarixi abidələri ilə zəngindir. Necə deyərlər, burada hər daşın öz tarixi var. Prezident İlham Əliyev və ailə üzvləri Füzuli Xocavənd rayonuna səfər edən zaman Tux kəndində olublar. Burada Alban məbədini ziyarət ediblər və Prezident İlham Əliyev qeyd edib ki, Alban məbədi ermənilər tərəfindən saxtalaşdırılıb. Daha ətraflı məlumatı tarixçi alim Nəcəf Müsiblidən alacaq. Nəcəf müəllim, hal-hazırda Tux kəndindəyik. Tux kəndi tarixi abidələri ilə zəngindir. Bu burada yerləşən tarixi abidələr barədə, Alban kilsələri barədə nə deyə bilərsiniz? Buyurun. Tux kəndi Xocavənd rayonunun qədim kəndlərindəndir. Xocavənd qədim Alban diyarıdır, qədim Azərbaycan diyarıdır. Burada Albaniya mədəniyyətinə aid, Alban mədəniyyətinə aid çox sayılı abidələr var. Xüsusilə də xristiyan məbədlərini burada qeyd etmək olur. Ümumiyyətlə, Xocavənd rayonu ərazisində 20-dən artıq demək, xristiyan, Alban xristiyan məbədlərinin qalıqları bu və ya digər səviyyədə günümüzə gəlib çatıbdır. Onların bir qismi artıq sonradan bu ərazilərə köçürülmüş ermənilər tərəfindən mənimsənilib və onlar tərəfindən istifadə edilib. Bütün bu müddət ərzində də ermənilər hər yerdə olduğu kimi burada da Azərbaycan tarixini saxtalaşdıraraq özününkləşdirməyə çalışıblar. Ümumiyyətlə, tarixi abidələri biz əgər kateqoriyalara bölsək, bu ermənilərin bizim bu abidələrə münasibəti nöqtəyi nəzərindən, İslam mədəniyyəti abidələrini bunlar ardıcıl şəkildə, intensiv şəkildə dağıntılara məruz qoyublar. Yəni, Azərbaycan tarixini tamamilə buradan silməyə çalışıblar. Xristiyan abidələrini isə bunlar çalışıblar ki, özünükləşdirsinlər. Əgər bunu da bacarmadıqları halda tamamilə dağıdıblar. Və burada demək ki, bu günümüzə gəlib çatmış və son vaxtlara qədər də elə işğal dövründə də ermənilərin istifadəsində olan Alban məbədlərində də biz görürük ki, cənab prezidentin də qeyd etdiyi kimi onlar burada çox böyük saxtakarlıqlara yol veriblər. Bunların memarlıq quruluşuna müdaxilə edilibdir. Və onlar bir növ, necə deyirlər, o erməni aspektini bu abidələrə yeritməyə çalışıblar. Amma əlbəttə ki, tarixi nə qədər də saxtalaşdırmağa çalışsalar, bu mümkün olan bir iş deyil və əvvəl-axır tarixi həqiqət öz yerini tapır. İndi biz bu ərazidəyik, Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusu bu əraziləri işğaldan azad edibdir və bundan sonra düşünürük ki, alimlər də Alban məbədlərini də digər abidələrimizdə tədqiq edəcək və daha geniş, daha ətraflı elmi həqiqətləri ortaya çıxaracaqlar. Təşəkkür edirəm, Nəcəf müəllim. Biz Xocavənd rayonunun Tux kəndindəyik və Tux kəndində olan tarixi abidələr barədə sizə məlumat verirdik. Görüşənədək.